Salam qızlar, kanalıma xoş gəlmişsiniz, mən Gülyar. Bu gördüyünüz güllü tanış gələn var, yəni bilmirəm, Azərbaycanda bitər yəqin. Baxın, görün, nə maraqlıdır. Buna kələm gülü deyilir, hə. Dekorativni kələm gülü, kapusta. Super, elə xoşuma gəlir ki. Bizim işdə də bundan əkirik. Amma balacaqlar hələ ki, bu yekədir, bu daha da yekə olur. Baxın, necədir, oradan ağaç gedir. Uzun gedir. Aşağıda mənə kommentariyalarda yaza bilərsiniz, siz evdə hansı gülləri saxlayırsınız, necə qulluq eləyirsiniz, hansı gülə necə qulluq etmək lazımdır. Hər ədən bir şey öyrənsək, pis olmaz, daha da yaxşı olar. Həm biliyimizi artırarıq. Bu artıq yekəli, bu babşı yekədir, nə görürsünüz, nə gözəldir. Baxın, burada da başqa cürəsi də ağ rəngidir, bu da çox gözəl görsənirlər. Necə də interesli güldür, çox maraqlı bir güldür. Hə, bu arada qızlar, kanalıma çəkiliş videosu atmışam, amma nədənsə səssizlikdir, heç kim iştirak etmək istəmir. Bəlkə ola bilsin, hədiyələr xoşunuza gəlmədi. Nə bilim, amma onu demək istəyirəm ki, çox ürəkdən mən istəyirəm. Ürəkdən, yəni o hədiyələri sevinə-sevinə, həvəsdən almışam, istəyirəm ki, mənə yadigar olsun. O çəkilişdə iştirak etsən, çox sevinərəm. Yəni, mənim üçün ilk çəkilişdə kanalımda. Yəni, çox maraqlı mənə gəlir. Yeni bir gül, bunlar da çox xoşuma gəlir, amma heyb ki, görsünüz, qaralıblar, maroz vurubdur. Maroz, yəni şaxda vurubdur, onun üçün də belə qaralıblar. Yəqin ki, qışa dözümlü olmayan güllərdir. Çox gözəl görsənirlər bunlar da. Hələ buna baxın, hələ buna baxın. Super, nə gözəl. Çox maraqlı güldür. Heyb ki, necə adlanır? Sizcə necə adlanır qızlar bu? Orada biri də var, baxın. Bu biraz başqa cürəsidir, yəni kənarları cızıq gedir, xət gedir, bu da maraqlıdır. Meduzaya oxşuyur. Heyb, bunlar da şaxda vurub. Dəm ki, yəni də Allahın yaratdıqları yəni bu qədər gözəldirsə, güllər, istər güllər olsun, istər heyvan olsun, istər insan, istər bitki, yəni Allahın yaratdıqları bu qədər gözəldirsə, gör Allahın özü necə gözəldir, necə zövqlüdür, mərhəmətlidir, hər şey də fikir versən həyatda, hər şey məhəbbətlə, zövqlə yaradıbdır və əlbəttə ki, bizim üçün yaradıbdır ki, biz də baxaq, belə ürəyimiz açılsın. Hər dəm ona şükür edək. Həmd olsun yaradanımıza. Amin. Çox sevirəm də payız fəslini. Çox gözəldir. Ən sevdiyim fəsillərdəndir payız fəsli. Bu da Kislovodsk parkıdır. Payız hali. Kislovodskinin payız hali. Yarpaqlar tökülüb. Demək olar ki, parkın çoxsunu beləcə kələm güllü təşkil edir. Oh,
çoxsunda görmüş olarsınız bu figurları. Bu mənim padruqamdır. Bu gördüyünüz təbii gül deyil. Amma uzaqdan baxanda elə bilirsən ki, bu təbii otlardan hazırlanıbdır. Bu da güldür. Mənim Rusalinam ilk əvvəllər qorxurdu bu figurlardan. İndi qorxmur, indi örgəşib. Gələn kimi sırazı gəlir, figuru qucaqlayır. Bura Narzanın vannıdır. Yəni, bura elə bil, kurort şəhər olduğu üçün, çoxları gəlir burada müalicəvi bir şəhər olduğu üçün müalicəyə gəlirlər. Onun üçün də istədim ki, çəkim, bəlkə lazımınız olar kiminsə gəlmək üçün. Ən çox da yay aylarında gəlirlər. Mutaq. Bəlkə kimsə gələr. Bura da həmçinin müalicəvi bir yerdir. Burada da narzan suyudur. Amma burada narzan vannası elə bil, prinimat eləyirsən də, yəni qəbul eləyirsən, qara rəhdə olur, naftalan kimi uzanırsan yəni vannada. İndisə gəldik parkımızın ən xoşladığım yeri, iki bacalar, bir madonnalar. Burada müalicəvi bir yerdir. Saat 2 olacaq. Mən işdən sonra dedim ki, parkı biraz sizə göstərim. Lazımı məlumatlardan sizə çatdırım. Bəlkə hə vaxtsa lazımınız olar. Bəlkə qonaq gəlmək istəyərsiniz bu tərəflərə. Bura isə narzan suyudur. Yerin altından narzan suyu çıxır. Çox müalicəvidir. Bu da böyrəkləri təmizləyir, insan orqanizmini. Bəlkə də çoxlarınız eşitmiş olar narzan suyu haqqında. Yəni, fərqli olur narzan suyu. İsti, soyuq, qazlı, qazsız, duzlu və s. Belə yəni. Görüm, içərisində çəkə bilsən, çəkəcəm. Burada pulsuzdur. Yəni, pul istəmirlər. İçib çıxırsan. Bir stəkan almaq üçün pul ödəyirsən. Çox narzan buradan axır. Belə. Azdan çoxdan. Mən istini içə bilmirəm, duzunu içə bilmirəm. Tam vkusnı, xolodnı. Bu da sulfatlı, xolodnı, soyuq. Baxın, qızlar, görün, nə gözəldir. Deyilənə görə bunlar elə bir tapılma bir şeylərdir. Yəni, insan əli dəyməyib də, yəni düzəltməyiblər özləri. Belə tapılma bir şeydir, cəbariyyətlər. Amma mənim nədəsə inanmağım gəlmir, yəni, bilmirəm. Elə bil ki, əlinlə düzəldib qoymuşsan ora. Gözəldirləri ən çox parılıyır, brilliant kimi. Bu vabşi gözəldir, parılıyır. Hələ videoda görsənmir, bilinmir, elə parılıyırlar. Görün, necə yatıblar, yazıblar, soyuqda. Rusalina görsəydin də bunların kələyini kəsmişdi, qovub.